tamaşaçılar elbette efirlerde uzun müddet olmuş olmayacak. Şimdi tamaşaçılar darıxırlar ki mənim hallaya. Azərbaycan efirlərində tamaşaçı kimi iştirak edən və məşhurlaşan Nəriman dayı qocalar evinə yerləşdirilib. Bir müddət televiziyalarda tamaşaçı qismində iştirak edən Nəriman dayı kimi tanınan şəxs qocalar evinə yerləşdirilib. Bu barədə məlumatı TikTok sosial şəbəkəsində fotoğraf paylaşıb. Qocalar evinə yerləşdirilən şəxs bildirib ki, pandemiya dövründə qatıldığı televiziya verilişində digər iştirakçılar onun barəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət ediblər və yaşlı kişini qocalar evinə yerləşdiriblər. Pandemiya oldu, kapandı 2020-ci ildə. Buna ona baxmayaraq sosial müdafiə naziri zəng elədi. Biz gördük. Həm mən orada xanaqlarım çox bilir, amma tanıyım. Məsələ gördülər ki, mənə qayıb keçirmişlər.